Bismillahirrahmanirrahim. Assalamu alaikum, hürmetli körülmeler. İstiklal gündelik haberler programımızı görüşünlerine karşılayalımız. Ben Abdullah Yalğun. Programımızda vatanımız Şarık Türkistan ve dünya gün tertibindeki en mühim haberlerini huzurunda sunumuz. Kınamsızlık tanılar ekranımızda olsun. Xitayning Hindistan'daki yalgan uçur ve teşvikatları aşkarlandı. Hindistan istihbarat xadimleri Hindistan'daki bir türküm ictimai taratqu meşhurlarının Xitayni qollaydigan saxta uçur tarqıtıvatqanlıqını eniqlap çıqqan. Amerika vazının 10 Mart xabar qilishicha Xitayning faaliyetini nazarat qilish vazifesini üstüge alğan Hindistan bexatarlik organları uçurlarını tahlil qilish ve ictimai taratqularda təsirge ige mezgur Xitayparas şahslarını nazarat qilish arqılıq onlarının türlük faaliyetleri ve ictimai taratqularga yollagan mezmunlarının tizimlikini turguzup çıqqan. İsmini aşkarlaşını xalimigan bir Hindistan əməldari Amerika vazığa mezgur tur məşhurları iqtisadi mənfəət üçün hərəkət qılğan buluşu mümkün. Onlar Xitay rejiminin Hindistanda yalğan təşviqat tarqıtışığı yardan bərgən. Bu Hindistan'a iğir xətər elib kilidu. Onlarının yaşlardan zor miqtarda əygəş küçüləri var. Bəzilərinin əygəş küçüləri milyonqı yetidu. Onlarının yollanmaları Hindistan'da cemaat fikirini şəkilləndirişdə intayin muhim bulub, bu təhdidini yoxutuşunun təxirsiz ikəlləkini təkidləymən digən. Hindistan əməldarlarının qarışca, bunların həmməsi Xitayının Hindistan qatarlıq rəqib dövlətlərdəki ictimai taratqularının təsir küçüdün paydalınıb, Xitayının uçurlarını tarqıtış istrategiyasının bir qısımı ikən. Yalğan uçurlarının köpüncisi ilmi tətqiqatlarına, taratqularının xəbərlərine və çətəl hökumətlərinin bayanatlarına qarışdırışına asas qılıdıkən. Hindistanlıq analizkilərinin eytişcə, Xitay rejimi növətdə tarqıtıvatqan saxta uçur tarqıtış hərəkətinin asaslıq nişanı Hindistan bilən Amerika qatarlıq dövlətləri ikən. Xitay, İran və Rusiya Birləşmə Deniz Maneveri ötküzdü. Xitay, Rusiya və İran bu həftə Oman qoltuqığı yıqın cayda deniz armiyası maneveri ötküzüşkü başladı. Xitay Müdafiə Ministerliği 11 Mart elan qılğan bayanatıda bexatərlik beği 2024 dəb atalğan məzkur maneverinin 11 Mart'tan 15 Mart'qıcı devamlaşıdığanlıqını, bu maneverinin məqsidi denizdeki həmkarlıqını küçəydiş, həmkarlıq arqılıq rayonluq deniz bexatərlikini orda qoğdaş ikənlikini dəva qılğan. İran xəbər agentliği maneverinin səyşənbə başlandığanlıqını Pakistan, Qazaqistan, Azərbaycan, Oman, Hindistan və Cənubi Afrika deniz armiyası vəkillərinin küzət küçü süpüdədə qatnışıdığanlıqını xəbər qılğan. İran dövlət taratqoları yana maneverinin məqsidinin rayondaki bexatərlik və onun asasını müstəhkəmləş və qatnaşqan dövlətlər arasıdaki köptərəflik həmkarlıqını kengəyitiş ikənlikini xəbər qılğan. Xitay tərəfinin düşənbə günü elan qılğan bayanatıda aşkarılınışçə, Xitay 45-ci qoğduğucu ətirdinin ürümçi namlıq başqurulduğan bomba səplənən qoğduğucu paraxodi, yetəkçi başqurulduğan bomba liniya qoğduğucu paraxodi və Dongpingho universal təminləş paraxodini manevrəgə qatnaşdırdı ikən. Rusiya axbarat orqanlarının xəbirdə qeyd qılınışçə, Rusiya Dövlət Müdafiə Ministerliği manevrinin əməli qısımının Ərəb dənizidəki Oman qoltuqı dənizidə ötküzüldüğanlıqını bildirgən. Moskva tərəf bayanatıqı yana manevrinin dəniz bexatərlikini qoğdaşını məqsəd qılıdığanlıqını ilavə qılğan. Bildirilişçə, Xitay, Rusiya və İran bulturma oxşaş rayonda bu yıldikigi oxşab getidigan manevri ötküzgən. Bu yıllıq manevr İranın qollışı astıdiki Husiylar Qızıl dənizdən ötkən sodu paraxotlar hücum qılıb atqan və bununla qarşı Amerika başçılığındakı birləşmə gücləri Yemenə hücum qılıb, rayondakı ciddiçilik kəskinləşib atqan bir peytə toğru gələn olub, xalqaranın diqqətini qozğumaqda. Xitay Qağandan ənsirəşə başladı. Türkiyənin kürəşçi ayruplanı Qağan bazar ölüşünü yoxutub qoyuşunu xalımaydıqan Xitayğı oxşaş dövlətlərini əndişigə salmaqda. Türkiyə Avazı Radiosu xəbirdə qeyd qılınışca, Xitayının Türkiyənin kürəşçi ayruplanı Qağanğı bolğan əndisi Xitay taratqolurda Qağan G-35-lərinin xeridarlarını tartib ilişini xalımdı digən sərləvhə asıda əks etkən. Xitayının bir xəbər durbetidə Türkiyənin Qağan bilən 5-ci əvlad kürəşçi ayruplanı tərəqqi qıldırğan dövlət bolğanlıqı alahidə əskərdilgən. Xəbərdə Qağanın avazdan tiz uçuduğanlıqı və hərəkət qabiliyyətinin yuxarı ikənliki, radarda görünməyidiğan alahidəlikə ege ikənliki təkidlənən.
Şundaqlı körünmeslik derecesinin Xitay, Amerika ve Rusya Qatarlıq rəqiblərininkidən texami yaxşı ikənliki qeyd qılınğan. Xəbərdə Türkiyə qorallıq uçqu Bayraqdar TB2 və qağanğı oxşaş qoral yarağları bilən Xitayının qoral yarağ bazırdakı ölüşünü tartib elişi mümkün deyilgən. Xəbərdə yenə Pakistan bolğan həmkarlığı əskertilgən bolub, Qağanın Xitayının G-35 ayroplanının Suudi rəqabətigi besim elib kilidiganlıqı tuğrusidiki analizlar alahide diqqət qozgıgan. Hamas kilişimnin şartlarını ilan kıldı. Hamas Gazze'de uruşunun ahırlaşı, İsrailiya askerlerinin çekinişi ve yurt makallarından ayrılışkı mecbur bolgan Palestinliklerinin kayıtışı kapaletke ige bolmasdan İsrailiya bilen kilişim tüzülmeydiganlıqını bildirdi. Türkiye Avazı Radyosu xabirde kayıt kılınışca Hamas siyasi bürosu azası İsmail Haniye televiziya kanalı arqılıq ilan kılıngan nutkuda İsrailiya bilen ötküzülüvatkan müzakirler doğrusu da məlumat bergen. O, Hamas'ın müzakirlerde icabi ve mesuliyetken pozisiyada bolğallıqını əskerdip, Gazze'de uruşunu ahırlaştırmağan, yurt makallarının ayrılğallarını öylerge kaydırıp gelmegen ve düşmanlı Gazze'nin sırtığı çekinişini kapaletke ege kılmağan kilişimini tüzüşünü halımayımız. Bu prinsiplarının əmelge eşi ve kilişimden tüzülüşü üçün İsrailiyanı bununla boyusunuşku mecburlaydıgan xalqaralıq kapaletlerinin buluşu şart degen. O, İsrailiyanın kilişim prinsiplarına əmel kılış meselesi de hiç qandaq kapalet berişini xalımağallıqı üçün hazırgıcı kilişim hasıl kılınmağallıqını təkidligen. O, İsrailiyanın yurt makallarının ayrılğallarının tədirici halda öylerge qayıtışını oturgu qoyğallıqını, ama bununla münasibetlik eniq məlumat bermegallıqını ve Gazze'ni devamlıq ikkigi bölüb atqallıqını qayıt kılgan. O, İsrailiyanın Palestin xalqıge qarşı psixikilik uruş yürgüzü atqallıqını, qalaymıqancılıq payda qılıp xalqını parçilaşqı urunu atqallıqını, ama bunun da muvaffaqiyet kazanalma aydığanlıqını sadır kılgan barlıq kırgıncılık ve irqi kırgıncılıklarına karmay Palestin halkını çigradın qoğulab çıkıralmağanlıqını təkidligen. Minister Mahinur Göktaş İsrailiyaga narazılıq bildirip BDT yığın zalidin çıkıp getdi. Türkiye Gazze'de 31 mingdan artuq begunah adamını kırgın kılgan İsrailiyaga barlıq sahnelerde narazılıq bildirişini devamlaştırmaqta. Türkiye Avası Radyosu xabirde bildirilişçe Türkiye Cumhuriyeti Aile ve İctimai Hizmetler Ministeri Mahinur Özdemir Göktaş Birleşken Devletler Teşkilatı yığın zalıda İsrailiyanın irqi qırğınçılığına narazılıq bildirdi. Amerika'nın New York şehirdeki BDT Umumi Kengeşi yığın zalıda ötküzülgen Ayallar Salahiyeti Komiteti yığınıda söz kılış növeti İsrailiyaga kelgende Minister Mahinur Özdemir Göktaş ve Türkiye Vekiller Ömüki yığın zalıdan çıkıp getdi. Minister Göktaş ve Türkiye vekilleri İsrailiya İctimai Baraverlik ve Ayollar Terakkiyatı Ministeri Mike Golan'ın sözü ahırlaşkandan keyin yığın zalığı kayıtıp geldi. Yığında Türkiye'nin Gazze halkını kollaydıganlıqını kayıt təkidligen Minister Mahinur Özdemir Göktaş sözünü devamlaştırıp yarışarı xarakterlik xırıslarını həl kılış bilen birge tüp sebeplerge bulupmu namratlıq ve tüzüm acizliqiga karıştırışının muhimliqini təkidledi. Göktaş yana beraberlik meselesini müzakere kılış bilen bir vaqtta biz İsrailiyanın Palestinliklerge karşı elip bargan hareketi neticesi de devamlaşıbatkan iğir azap uqubetlerini keltürüp çıkargan kriz bizisini nazardan saqit qilolmaymiz deganlarni so'zlarga ilova qildi. As a result of Israel's actions toward Palestine. Hurmatli ko'rilmalar, shunday qilib bugungi xabarlarimiz mushada oxirlashdi. Inshaalloh, ertaki programimizda ko'rishguncha omon bo'lasizlar. Assalomu alaykum va rahmatulloh.